Aziz həkimlər, bildiyiniz kimi bizə təhsilimizi artırmaq üçün nə lazımdır? İlk növbədə TUS kursları. Yəni ki, bizim bu məşhur elit akademiyası. Bizə Türkiyədə müəllimlər gəlib bizə dərs keçir. 12 dənə professor, 4 dənə dosent, 3 dənə uzman, plus bir deyə mən, qılman uzman hoca. Məsəl üçün, yadınıza bir şey salım, Mətin, mənim dostum. Bizdə təhsil aldı, birinci yerə çıxdı, indi ağır, gündə 10 dənə əməliyyat edir, 7000, 8000 qatı qoyur cimlə. Qazanında nəyi pisdir? Buy. Əjdər. Əjdər. Di görün, mənim mığın cavabı nə eləyir? 9. Buy. 9? Buy. Uy, 9. 9. Gələni tapdı. 9 da 9. Elit Akademiyası, arzulara aparan yol.